Şekerini kat, buzunu da at. Sonra çalkala çalkala sevgimizi. Biraz heyecan, göğe uçacağım. Nice kanatlandırdı sevgimizi. Şekerini kat, buzunu da at. Sonra çalkala çalkala sevgimizi. Biraz heyecan, göğe uçacağım. Nice kanatlandırdı sevgimizi. Salam, sabahınız xeyirli, gününüz uğurlu olsun Doğma kanalın doğma izləyiciləri. Bu sabah proqramı efirdədir. Mən Günay Fuad qızının təqdimatında Günaydın Azərbaycan. Xoş gördük hər birinizi. Gününüz xeyirli, uğurlu olsun. İnşallah ki, bugün qarşınıza qoyduğunuz hədəfləriniz uğurla yekunlaşsın. Arzularla dolu bir həyatdır, ümidlərlə dolu bir həyatdır. Hər gün, hər bir yeni səhərin başlanğıcında dünəndən qalan fikirlərimiz, gələcəyə doğru qurduğumuz arzularımız, niyyətlərimiz, istəklərimiz sonsuz olur və hər gün biraz daha o istəklərə doğru can atırıq, biraz daha arzularımıza doğru can atırıq və yaxınlaşdıqca daha da ümidlərimiz artır. Arzumdur ki, hər zaman bütün işlərinizdə uğur və nailiyyətlər əldə edəsiniz, dəyərli izləyicilərim. Qarşınıza bir fincan çayınızı qoyursunuz, ümidvaram ki, səhər yeməyinizi yemişsiniz. Artıq işə gedənlər işdə, iş başında bizləri izləyir. Evdə əyləşənlər isə ev xanımları və yaxud da ki, bizim dəyərli ağsaqqallarımız, ağbirçəklərimizdən çox sayılı mesajlar alırıq. Öpürəm hər birinizin əllərindən, efirimizlə bağlı müsbət fikirlərini bildirirlər. Efir vasitəsilə hər birinizi, evdə olanları, iş başından biz izləyənləri, yolda telefon vasitəsilə biz izləyənlərin hər birini salamlayıram. Allah sizi var eləsin. Nə yaxşı ki, sizlər varsınız, elə bizlər varıq. Sizlər varsınız ki, bizlər hər zaman gündəmdəyik və öz müsbət motivasiyamızla elə bugün məhz biz də öz işimizin başında yeni arzularla, yeni istəklərlə, yeni niyyətlərlə, rəngarəng bir-birindən maraqlı, yeni qonaqlarla görüşünüzə gəlirik. Çünki bunları siz istəyirsiniz, bunları siz bizə verirsiniz. Bu şücaəti, bu əzmi, bu istəyi, bu tempi bizə bəxş edən elə məhz siz dəyərli izləyicilərimizsiz. Allah hər birinizi qorusun, hər birinizi var etsin və biz də öz növbəmizdə Dünya Televiziyası kollektivi olaraq sizlərə daha gözəl, maraqlı anlar bəxş etmək üçün hər proqramımızda daha da möhkəm çalışırıq. Ələlxüsusda gözəl, peşəkar kollektivimizlə bərabər. İstəyirəm ki, yubatmadan bugünkü qonaqlarımı artıq yavaş-yavaş dəvət edəm. İstəyirəm mənə əziz olan, doğma olan xanımlar xanımı, gözəl ana, gözəl xanım, tanınmış vizajist və bu yaxınlarda da möhtəşəm bir açılış etdik biz. Dillərə dastan bir açılış oldu. Hansı ki, Sumqayıt şəhəri o açılışdan danışdı. Ceyranbatan qəsəbəsi məhz o açılışdan danışdı və Ceyranbatan qəsəbəsində öz sözünü demiş, öz möhrünü qoymuş yeganə bir vizajist varsa, o da elə məhz mənim bacım, mənəvi bağlarımız möhkəm olan, baxmayaraq ki, bizim bioloji bağlarımız yoxdur, deyir ki, insanın belə də doğmalıq hissi şərt deyil ki, o insan bioloji bağda olsun. O insanın mənəvi bağları elə hər şey həll edir. Mənim Kəmaləmi dəvət etmək istəyirəm. Kəmalə Hüseynova bu sabaha xoş gəlib, səfa gətirib. Kəmalə, necəsən əzizim mənim? Xoş gördük səni. Çox sağ olun Günay xanım, sabahınız xeyirli, uğurlu olsun. Yenidən burada olmağıma çox şad oldum. Təşəkkür edirəm dəvətiniz üçün. Buyur əziməm, xoşdur. Maşallah, bugün də yenə gözəlsən, şarmlısan. Can, çox sağ olun, təşəkkür edirəm. Siz də həmçinin. Saçlar yaraşıb. Rəngində elə bir balaca dəyişiklik eləmişsən. Tələmtələsi eləmişəm, nə eləmişəm? Yox, rəngi mən görəndə eynidir. Eyni rəngdədir. Nəsə fərqliliyi var. Əvvəllər desəm düz qulatkada olur. Aha, çox gözəl, möhtəşəmdir. Buyur əyləş əzim. Bilirsən də bugün qonaqlarımız kimlər olacaq? Hamısı sənin belə deyək, sevdiyin ifalarını, yəni sevə-sevə dinlədiyin qonaqlarımızdır. Artıq izləyicilərimiz
belə deyək, bizim daimi tamaşaçılarımız da səni belə tanıyır. Sosial şəbəkə üzərindən də ümumiyyətlə qalmaqallarından tanınırsan. Çünki Kəmalə xanım bilirsiniz ki, həmişə öz fikirlərini sərbəst şəkildə bildirməkdən çəkinməyən bir vizajistdir. Yəni sözün əsl mənasında qalmaqal xatirinə yox, başqa bir niyyət kəsb eləmir onun fikirləri. Sadəcə olaraq yəni vizual görkəmi biz həmişə çalışırıq ki, televiziya qarşısından izləyicilərimizə daha gözəl şəkildə təqdim edək. Kəmalə xanım da elə məhz onun təbliğatını gözəl şəkildə aparır və bütün sənət nümayəndələrini həmişə oturur, incələyir. Necə ki, işini görərkən o musiqisindən zövq aldığı müğənnilərin, eləcə də vizual görkəmini üstün tutursan. Efirimiz boyu bolluca danışacağıq. Bugün ümumiyyətlə, yəni yaz makyajlarından danışacağıq. Çünki ağır makyajlar olmaz, ağır tonlar olmaz. Elə mənim özümə də lazımdır. Çünki mən elə 4 fəsil eyni. Özü bilir Kəmaləni. Bir mövzu da var, yadındadırsa 5 dəqiqəyə mən hazırlaşmışdım, ona da toxunacağım. İstəyirəm ki, mən bu insanın, bilirsiniz, nəyinə heyranam? Sözünə, sözü bütövlüyünə heyranam, xarakterinə heyranam, insaniyyətinə heyranam, ən əsası da dostluğuna heyranam. Və bir anlayışı var ki, bəzi insanlar var, biz onları həqiqətən tanımağımıza peşman oluruq və çox məyuslanırıq ki, heyf ona ayırdığımız zamandan, heyf ona verdiyimiz salamdan. Amma sözün əsl mənasında həm sosial platforma üzərindən ifaları ilə böyük bir qısa zamanda fanat ordusu kütləni qazanan ifaçımız eyni zamanda da yaxın dostlarının, onu tanıyanlarının ətrafında böyük bir məhəbbət qazanıbdır. Çünki o insan özü sözü bir insandır. Çünki o insan təkəbbürdən, riyakarlıqdan uzaq insandır. Çünki o insan çox sadə insandır. Qəlbi, nəbzi elə məhz bu xalqla döyünür, Azərbaycanla döyünür və bütün ifalarını da elə məhz vətənimizə həsr edibdir. Mənim üçün və bütün xalqımız üçün əziz, dəyərli olan Rövşən Binəqədilini öz ifası ilə dəvət edirəm. Kabus oldu hər bir yuxu, qəlbə vuruldu dərd oxu. Dost dedim, nahaq yar dedim, bir vəfa çıxıb bir çoxu. Yoxdular bugün etdilər, getməyin yolunu seçdilər. Əl tutan birini görmədim, baxdılar gülüb keçdilər. Baxdılar gülüb keçdilər. Yandığım qədər yanmışam, məğlubam məni sıxma çox. Eybi yox, həyat eybi yox, 1-0 sənin xeyrinə. Saymadım, fikir vermədim, keçdiyim həyat dərsinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Səbr edin, dərd içib kədər qəm yedim. Siz qalın, sizə xoşdusa, yol verin, çıxın, mən gedim. Çox yol axtarıb gezmişəm, ya səbir deyib dözmüşəm. Bəsdir ey fələk, bəsdir daha, səbr eləməkdən bezmişəm. Səbr eləməkdən bezmişəm. Yandığım qədər yanmışam, məğlubam məni sıxma çox. Eybi yox, həyat eybi yox, 1-0 sənin xeyrinə. Saymadım, fikir vermədim, keçdiyim həyat dərsinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Neçə il verdim yelə, getdi günlərim bir belə. Qəlbimin
Çehrəsi küs deyil, ağlım əmr edir səbr elə. Gözləməkdirəm vacibi, gün çatar gələr sahibi. Boş bir etibar dünyadır, sonda bilinəcək qalibi. Sonda bilinəcək qalibi. Yandığım qədər yanmışam, məğlubam məni sıxma çox. Eybi yox, həyat eybi yox, 1-0 sənin xeyrinə. Saymadım, fikir vermədim, keçdiyim həyat dərsinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Qədər yanmışam, məğlubam məni sıxma çox. Eybi yox, həyat eybi yox, 1-0 sənin xeyrinə. Saymadım, fikir vermədim, keçdiyim həyat dərsinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. Tablo fırlanar tərsinə, 1-0 sənin xeyrinə. 1-0 sənin xeyrinə. 1-0 bir nəfərin xeyrinə. Sabahın xeyirli, günün hər vaxtınız xeyir olsun. Var olun, çox sağ olun, dəyərli görə. Bir daha yenə günü-gündən gözəlləşən Sumqayıtımızı salamlayıram. Bütün Azərbaycanımızı, başımızın şəhidlərini, şəhid ailələrin qarşısında baş əyirəm. Allah qazilərimizi qorusun. Allah səni qorusun. Təşəkkür edirəm. Buyur əzizim, əyləş. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Veteranlarımızı qorusun. Mən də bir şəhid ailəsinin qızı olaraq həmişə şəhid analarının yanındayam. Öpürəm əllərindən. Allah onları qorusun. Sən də bizə o ağır günlərdə çox böyük motivasiya verdin. Və inan ki, mən deyərəm ki, bir xalqın zəfər yolu əgər onun yenilməz ordusundan keçirsə, bununla yanaşı motivasiya, musiqi çox önəmlidir. Bu uzun illər boyu belə olub. Əvvəlki elə 90-cı illərin müharibələrində də bəstəkarlarımız yeni-yeni mahnılar bəstələyirdilər. Ordumuzu əzmə səsləyirdilər, əzmkarlığa, şücaət əzmi ilə və bütün o müharibə boyu bizim ordumuz Rövşən Binəqədilinin o gözəl, şücaətli ifalarından belə deyək, zövq alaraq ondan şücaətlənərək, məharətlə düşmənin üzərinə yeridi və nəhayət ki, şükürlər olsun ki, biz bütöv Azərbaycanımızın bütövlüyünü təsdiqlədik, sübut etdik müzəffər ordumuzun və hər zaman öz siyasəti ilə seçilən, Azərbaycanı qabağa irəli aparan və bütün dünyaya tanıdan cənab prezidentimizin sayəsində Allah qorusun. Mən hərbi xidmətdə olmamışam, ancaq həmişə arzum olub ki, hərbi nəsə əynimə giyirim, ya vətənmə nəsə bir kömək olum, dəstək olum. Allah'ın müşkür gəldiyi gündə, əgər bizim də bir xeyrimiz deyilsə, müşkür bizə. Bu da bir sevincdir də, olmaya bir dəstək olasan, ordunun yanında olasan, motivasiya verəsən. Şükür Allah'ın gündən. Doğrudur. Həm də ki, həmin dönəmlərdə Kəmalə xanım, yəqin siz diqqət edirdiniz. İstər-istəməz müharibə dönəmində biraz qıtlıq olur, biraz narahatlıq olur. Hər kəs xəbər gözləyir, göz yolda. Normal vaxtlarda hansısa bir müğənninin bir ifanı ərsəyə gətirməsi bilirik ki, müəyyən bir xərc tələb eləyir, müəyyən bir maliyyə summa əsasında ərsəyə gəlir. Həmin dönəmlərdə elə bütün maliyyəsini də, bütün summasını da məhz o mahnıların arxa-arxaya ərsəyə gəlməsi və xalqı bu yolda zəfərə aparmaq uğrunda da şücaətləndirmək üçün bu ifaları ərsəyə gətirən elə siz Rövşən Binəqədli. Sonsuz minnətdaram əzizim mənim. Həm dəyərli dostsan, həm vallah, yəni üzünə görə demirəm, gözəl insansan, sözü bütöv, əxlaqi pak, insani dəyərləri üstün olan bir insansan. Bunu yəni sizi tanıyanlar tanıyır, bilənlər bilir və xalq da elin də gözü tərəzidir. Kəmalə xanım, necəsiz? Yaxşıyıq, yaxşı. Yaxşı olasınız. Aktiv bir gün rejimi maşallah olsun sizdə açılışdan sonra başlayıb. Mən hər gün baxıram, izləyirəm. Sizdə yəni bilənlər bilir, biz artıq yaxından tanıyanlar bilir ki, bizim bir-birimizə qarşı necə sonsuz məhəbbətimiz,
sevgimiz var, o bağımız var aramızda, bir dostluq bağı, can bağı. Düzdür, həmin gün Rövşən bəy də dəvətli idi, amma müəyyən işlərindən dolayı gəlib iştirak edə bilmədi. Və mən dedim, yox, sizi efirdə birləşdirərəm, çünki Kəmalə xanım da sizin ifalarınızı çox sevir, çox bəyənir. Sizə var, səhədimlə bağlı oldu, yoxsa valla oradaydım. Allah səni qorusun. Həmişə dualarımız da elə sənləndir. Sən bizim bu sahə, sənət üçün aparıcı bir qüvvəsən. Yəni gənclər səndən qidalanır. Gənclər sənin yolunu davam etdirmək istəyir. Və bizə hər zaman lazımsan. Hələ bizim çox işlərimiz var, xahiş edirəm. Ona görə özünü belə deyək, yəni soyuqdan qoru. Hava dəyişkəndir. Yaz artıq yay qarşıdan gəlir. Yaz aylarındayıq. Bu gün xanımları da deyəcəm ki, biraz ekrana yaxın əyləşsinlər. Ələlxüsus da iş üzərindən oturub bizi izləyən tamaşaçılarımız. Çünki Kəmalə xanımdan gözəl sizlər üçün məsləhətləri olacaq. Yaz ayları üçün makyaj tonları ilə bağlı. Amma bundan öncə istəyirəm mən vurğulayım. Sizdə klip çəkilişlərinə qrimləmə olur da yəqin ki, yoxsa istifadə edirsiniz tonalini, pudra? Mən heç çox sarıyorum. Allah Allah. Bir digər kanallar var idi. Bir Kəmura dəvət edirlər. Dedi, ne bilim desə, paraltı da gəl bir tanalizadı vuraq. Sağollaşdım, çıxdım. Ay Allah, hətta o qədər. Evet. Mən şokdayam. Bu gün istəyirdik sizi qrimləyək. Bir dənə sağollaşıb çıxmayın. Ya, təbii ki, bu bir zarafatdır. İstəyərəm ki, yaz aylarındakı o, belə deyək, tonlarla bağlı deyəsiniz, tonalini hər dəriyə uyğun. Bir də ki, kök xanımlar, dolu xanımlar, belə deyək, hansı vizaj, nə formada istifadə eləməlidir, hansı tonalini rəngindən istifadə etməlidirlər? Müştərilər adətən, xanımlar adətən dərisindən maksimum 1-2 ton açıq ton istifadə etsələr daha yaxşı olar. Amma gələn xanımların əksəriyyəti elə deyir ki, ağardın məni yola salın. O da istər-istəməz qəşəng görünmür. Yəni, hər kəs öz dəri tonundan maksimum 1 və yaxud da 2 ton fərqli tonalini seçə bilər. Tünd yoxsa açıq? Biraz açıq. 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 Çünki nəyə görə açıq? Üstündən onsuz da qrim proseduru gedir deyə, qrim də tünd olduğu üçün biraz açıqla tünd tamamlayır bir-birini. Yay ərəfəsində, qış ərəfəsində Karaçinovi dəbdə olduğu üçün, yay ərəfəsində isə çəhrayı, portağal tonları çox önəm kəsb edir. Portağal Bundan tonları. etibarən o tonlara daha çox üstünlük verəcəklər. Dodaq boyası olaraq da yenə eyni qaydada. Dodaq boyası daha çox şaftalı tonları üstünlük təşkil edir ki, o daha gözəl görünür. Mən elə bilirəm ki, qışda da elə yay ayında, ümumiyyətlə 4 fəsildə də şaftalı tonları ötən ildə Dəbdən düşməyən rəngdir. Xanımların çox seçimi o rəngdir. Həm də çoxsuna gedir. Necə? Çox belə deyək, xanımlara elə gedir də, yəni həmin rəng uyğunlaşır dəri fonuna. Amma qırmızı rəng çox iddialı bir seçimdir, mənə elə gəlir ki, qıpqırmızı əksər xanımlara da çox gözəl yaraşırdı o qırmızı rəng. Həqiqətən qırmızı rəng makyajı xanımı tamamilə dəyişir. Onda gözü sadə makyaj eləyirik. Çünki dodaq boyası öz sözünü deyir, iddialı bir rəngdir. İddialı bir rəngdir. Amma hər xanımda daşıyır. Misal üçün, mən həmişə Kəmalə xanım vizaj eləyəndə, Günay xanım, bu qırmızı dodaq boyası sizə çox yaraşır deyirəm Kəmalə. Siz çox da gözəl daşıyırsınız, həqiqətən təşəkkür gözəl edirəm. daşıyırsınız. Amma biraz mənim də bir xasiyyətim var da, abartını sevmirəm. Abartını göz makyajında, yəni bir nəyisə gündəmə gətirmək, göz önünə çatdırmaq istəyirəmsə olduğum məkanda, vizajım üzərindən, vizual görünüşüm üzərindən həm geyimimə üstünlük verirəm, eyni zamanda göz makyajı, bilirsən də, sən parlaqlığı sevirəm. Göz makyajı verirsiniz, onlarla verirsiniz siz. Yaraşır, mikrofon. Mahnı var ya, sana kırmızı çok yakışıyor. Elə, təşəkkür edirəm. Mən bir ümid bu gün də düşündüm ki, pardon, bu rənglər... Hə, mən bilmirəm, gərək axşamdan biz məsləhətləşək də. Təşəkkür edirəm. Mən özüm də bilirəm. Mən ümumiyyətlə bu yay üçün qardırobuma ancaq al-əlvan almışam, özü də modalətdən. Ancaq al-əlvan. Bugün də elə geyimin modaləndə aiddir. Təşəkkür edirəm. Sonsuz minnətdarlığımı bildirirəm. Elə Rövşən modaləndin açılışında bir yerdəydik. Xatırlayırsansa. Günay xanımı tanıyansın, bütün açılışlara iştirak edirəm.
İnşallah hələ çox işlərimiz var qarşıda. Dəyərli izləyicilərim, Moda Lentlə əlaqə saxlamaq istəyirsiniz, 054 81 36 17 nömrəsi əlaqə saxlaya bilərsiniz. Masazır Əliağa Vahiddə yerləşir. Megastorla üzbəüz çox gözəl çeşidlər, seçimlər var. Ələlxüsus da mənim adımdan getsəz 15%, Rövşən Binəqədilinin adından getsəz 2% endirim. Yox, həqiqətən də yəni gözəl 20% endirim olacaq. Bu buradan rəhbərliyi də izləyir. Sizin adınızdan getsələr 20% tək Məmmədi göndərə bilərəm də Məmmədi mütləq. Bu arada qeyd edeyim ki, həqiqətən Rövşən çox peşəkar bir insandır. Məmmədi o qədər böyük bir simpatiya deyək də, yəni bir doğmalıq hissim var. Elə bilirəm ki, öz doğmamdır, öz belə qohumumdur. İşində də məsuliyyətlidir Kəmalə xanım. Rövşən bəyin meneceri, prodüseridir. Həm də ki, yəni nə vaxt olur olsun, gecənin bir yarısı Rövşən mənə lazım olanda Rövşən çox vaxtı zəng satmır. Amma Məmməd anında əlaqə cavablandırır və qeyd edir ki, Günay xan, bu dəqiqə mən Rövşənlə əlaqə saxlayıb sizə geri dönüşəm. Bilmirəm də hardan tapır, necə tapır, yanında olur. Çox asan tapdı o gündə. Evdə yanındaydınız? Yox. Gördüm. Hə, çox gözəl, nə gözəl. Bir də elə sizə həmişə bu yolda birliyi arzulayıram. Çünki mən həmişə bilirsiniz də prodüser kimi fəaliyyətim dönəmində narahatlıqlarım olub deyə, psixoloji. Ona görə heç vaxt sevmirəm ki, istəyirəm hər şey sona qədər olsun, bir yerdə olsun, mükəmməl olsun. Doğruluq, dürüstlük, qazanc da olandan sonra həyatda gözəlləşir, maraq da, insanın əhval-ruhiyyəsi də bunlar böyük önəm kəsb edir. Bir dənə təbriki mən mütləq səsləndirməliyəm Kəmalə. Bilirsən də bugün Aytənimizin qızının 1 yaşı tamam olur. Məni ilk dəfə ötən il bugün xala adına layiq gördülər. Allah saxlasın. Allah saxlasın, Allah qorusun sevgimi. 1 yaşın mübarək, ata-ananın layiqli övlad olasan, gözü dolusu görsünlər. İnşallah səndən həmişə hər bir fəxr etsin, biz daxil olmaqla sevgi. Yaxşı ki varsan, inşallah bir gün böyüyəcəksən və bu kadrları məhz izləyəcəksən. Allah səni qorusun, sənə gözəl bir ömür yolu arzulayıram, öpürəm səni. Yaxşı ki varımsan. Bəzən mənə 17-18 yaşlı insanlar müraciət edir. Xala deyəndə deyirəm, valla, məni xala eləyənin hələ 1 yaşı yoxdur. İndi bugün hələ 1 yaşı tamam olur. Ona görə də bilmirəm indi bu yaşı mənə niyə verirlər. Əziz vizajistim. Vizajımdan mı mənim problem var? O onluq deyil. Bəzən, belə deyim də, az yaşlılar onu hörmət əlaməti olaraq müraciət edir. 17 yaş mı? Məndə də təsəvvürsüz 15 yaşındakı xala demişdi, Kəmalə xala. Belə baxdım, mən onu ancaq elə algılayıram ki, hörmət mənasında. Çünki biz bəzi ailədə elə yetişdirilir. Adla müraciət eləyəndə bir mənalı qarşılanmır. Ətrafımda çox eşitmişəm və məsəl üçün Kəmalə deyə müraciət eləyənlər olub, anası ardından Kəmalə demə hörmətsizlikdir, Kəmalə xala dinən, Kəmalə bacı dinən. Uşaq da gördüyünü təbliğ eləyir, belə deyək. O yaşla əlaqədar bir şey deyil, ailədən gələn bir şeydir, tərbiyə. Hə, neynəmək olar ki, eybi yoxdur onda. Əgər tərbiyəni sərgiləyirsə, xala sözündə qəbul etmək lazımdır. Mən, məsəl üçün, qızımın 12 yaşı var. Mən bilirəm axı artıq, mən icazə verməm heç ki mənə xala desin, nə bibi desin, adından sonra xanım deyə müraciət eləsin. Aha, bax, biz bu da bu işin gözəl. içindəyik, biz bilirik ki, məsəl üçün xaladır, bibidir, hər insanda bir mənalı qarşılanmır. Elə insan var ki, təsir edir, elə insan var ki, məsəl üçün normal qarşılayır. Ona görə də mən uşaqlarıma deyirəm ki, heç kimə xala deməyin, bibi deməyin, hörmət əlaməti olaraq neçə yaşda olursa olsun xanım, ona xanım deyə müraciət eləyin. Doğrudur, çox gözəl yanaşmadır. Rövşən, bəs səndən bir neçə yaş kiçik olanlar Baba deyirlər. baba deyirlər. Sən hansı reaksiyon göstərirsən? Rövşən əmi deyirlər də. Deyirlər. Adında deyən var. Bəs sənə necə tərbiyə? Biz xanım kimi biraz təsir edir. Tərbiyədir, evdən sağ qalacaqdır. Uşağın danışması böyüklərin verdiyi tərbiyədir. Onlar elə gəlir. Kim ne deyirsə qəbul edir də, neyini? Hə, bax, adətən, misal üçün, tələbələrdə olur da, yığışırlar, onlar, eləsi var ki, deyir ki, Rövşən müəllim, sənətkar, eləsi də var ki, Rövşənəmi? Amma yaş fərqi yoxdur. Bir mənfi tərəfi yoxdur. Yox, nə olmalıdır ki, mən özümü hansı yerdə var, necə varsa hiss edirəm. Onun davranışı... Rövşən Binəqədili özünü gənc hesab edir, yoxsa yaşlı?
ruhən gənc hesab edir. Yox. Maşallah yaxşılaşır. Hər şey. Tək həmişə hər şey yaxşı olsun. Bax elə belə pozitiv, motivasiyalı, gülərüz qalasan. Dünən elə həmkarım Elvinin proqramında da izlədim. Çox gözəl rubrikalar hazırlamışdı. Dedim, kaş mən də o efirdə olardım, ya da bir fürsətim olardı. Biz məclisdəydik, gözəl bir toydaydıq. O, buradan efir vasitəsilə də ev sahiblərini təbrik edirəm. Sabahdan Neftçala elində toydayıq. Orada gələnmədim. Orada gələ bilməz. Bu gün də Şirvan elində toydayıq. Maşallah olsun, toylarımız boldur, işlərimiz bol olsun. Əsas odur ki, xalqımıza Allah boluca toy qismət eləsin, ruzi bərəkət nəsib eləsin. Biz də elə komandamızı yığaq, o hərənin bir qrupu olur da. Mənim də müğənni qrupumda bax, başda Rövşən Binəqədili olmaqla hamımız inşallah ki, efir vasitəsi İman zamanında salamlayıram. Dəyərli bizim Güney Azərbaycanlı ifacımız. Gedəcəyik ev şənliyimizə. Ev şənlikləri bir xüsusi gözəlliyi var. Baxın, elə sizə də aid Kəmalə xanım, sizin işinizdə elə ev şənlikləri ilə bağlıdır. Toylar, məhərrəmlik ayı daxil olanda müğənnilərlə bərabər salonlarda da artıq bu bir narahatlığa səbəb olur ki, məhərrəmlikdən sonra işlərimiz düzələcək. Bizim sahə ümumiyyətlə zəncirvari gedir. Hamı bir-birindən asılıdır. Bəli. Amma bu sahədə daha çox da, çünki sizdə biraz toyla bağlı asılılıq var. Sözsüz ki. Çünki ad günləri o qədər də çox elə böyük tədbir edənlər olmur. Məclislər, ad günləri, yəni məhərrəmlik ayında sözsüz ki, dayanır. Əsas odur ki, ruzi bərəkət bol olsun. Gözə gətirmək istəmirəm Rövşən bəy, inanın. Açılışdan sonra elə yerlər var ki, İraq olsun ay Allah. Elə yerlər var ki, bir xeyli. Kəmalə xanım o qədər, deyirəm birdən göz dəyərək, ona görə deyirəm ki, İraq olsun. Kəmalə xanım o qədər ad alıb qəsəbədə. Təzə açdığım məkanda mən deyərdim ki, yəni iynə atsan yerə düşmür. Kəmalə nə qədər qazanırsan aylıq, bilmək olar. Aylıq stabil məbləğ deyil. Amma bərəkət olur, yaxşı olur. Sezonlarda lap yaxşı olur. Olur. Amma bizdə stabil... Bir-iki aya olar da bahalı maşın almalı. İnşallah. Təxmini öyrənmək istəyirəm, görüm o böləcəm, o Range Rover qiyməti üzərindən aylığa. Həmişə Allah qəlbinə görə qismət eləsin. Mən deyirəm ki, Allah insanın ürəyinə görə verəndə ən ağır cümlə odur ki, insan ürəyinə görəni arzulamaq ki, mənim qəlbimə görə versin və yaxud da sənin. Və ona amin demək də ağır cümlədir. Çünki buradakını biz bilirik, bir də Allah bilir. Ona görə, ya Rəbbim, hər zaman hər kəsə qəlbinə görə nəsib elə. Elə Allah da sənin ürəyinə görə veribdir, Rövşən bəy də daxil olmaqla. Yeni nə planların var? Yeni hansı addımları atmaq istəyirsən? Filial yaratmaq istəyirsən? Yoxsa... Yeni bu açılışla əlaqədar bir mövzuya toxunmaq istəyirəm. İlk öncə təşəkkür edirəm sizə. Buradan da bildirmək istəyirəm ki, həqiqətən açılış olan ərəfədə mənim başım özünüz bilirsiniz, səhər gəlirəm, gecə saat 10-11 evə ancaq qayıdıram, onda da yuxusuz oluram. Yəni, nə etdinizsə, siz etdiniz. Təşəkkür edirəm. Hətta gecələr zəng eləyirdi ki, Kəmalə, bax, bunu belə eləyir. O qədər yorğun olurdum ki, deyirdim ki, Günay, çox sağ ol, təşəkkür edirəm, hər şey sən eləyirsən də, bəs mən heç nə eləyə bilmirəm. Həqiqətən heç nədən xəbərim olmadı. Hər bir addımı siz çabaladınız, siz yuxusuz qaldınız. Ona dəyərdin. Gözləntimdən, həmin günə, açılış günü gözləntimdən artıqlamasını gördüm sizdən, həqiqətən. Özüm belə deyim də şokdaydım ki, yəni necə hazırlaşmışdınız? Sən buna dəyərdin. Vallahi mən elə Rövşənlə danışarkən də Rövşən bəy də bilir ki, necə mən müraciətimdə qeyd elədim ki, o insan mənə bacıdan artıqdır da, yəni o lazımdır ki, bu tədbir daha gözəl edək. Qısa reklam fasiləmiz var. Reklamlardan sonra yenidən studiyamızdayıq. Qəlbim əsnət oxlarına, hədəf oldu çoxlarına, bizazə ver yuxlarına, gəlim gedim sakitcə. Görüşək səni bizcə saat, görüm gedim sakitcə, rahat olsun ürəyim rahat, ölüm gedim sakitcə. Görüşək səni bizcə saat, görüm gedim sakitcə, rahat olsun
ürəyim rahat. Ölüm gedim sakitcə. Mənim elə ağırdı yüküm, nə həyat çarədir nə kim. Razıyam bir ömür çəkim, zülüm gedim sakitcə. Görüşək səni bircə saat, görüm gedim sakitcə. Rahat olsun ürəyim rahat, ölüm gedim sakitcə. Görüşək səni bircə saat, görüm gedim sakitcə. Rahat olsun ürəyim rahat, ölüm gedim sakitcə. Vurdunsa kürəyimdən, tutdusa dərd ətəyimdən. Mən səni yerə ürəyimdən, silim gedim sakitcə. Görüşək səni bircə saat, görüm gedim sakitcə. Rahat olsun ürəyim rahat, ölüm gedim sakitcə. Görüşək səni bircə saat, görüm gedim sakitcə. Rahat olsun ürəyim rahat, ölüm gedim sakitcə. Gözəl ifadə, amma görüşək get də, ölüb getmək lazım deyil. Çox gözəl ifadə. İlk dəfə təqdim olundu. Yox, xeyr. Oxunub. Oxunub, bəli. Aha, xoşuma gəldi. Xoşuma gəldi. Gözəldir. Yəni, kiminsə ürək sözü olanda, ümumiyyətlə Rövşən bəyin repertuarı o qədər kreativdir ki, kiminsə ürək sözü olanda sujet xətli repertuarınız var da, mahnı var ki, əlaqəsizdir, şeirlər də elə yazılır, musiqilər mahnılarında sözləri var ki, bir-birinə sujet xətti gəlir. Deyir ki, sən sevməzsən, mən çıxıb gedəcəm. Ona görə sevmək lazımdır. Bəli, bəli. Bəşəriyyət elə məhz sevginin üzərində qurulub. İstəyirəm bu anda bir dənə sevgi şeiri səsləndirəm. Ancaq ki, ondan öncə çox önəmli bir sualım olacaq. Bilirəm ki, bugünə qədər heç bir efirdə bu sualı heç bir vizajistə yönləndirməyiblər. Amma mənim üçün çox maraqlıdır. Ümumiyyətlə, evlənən cütlüklərin biz bilirik ki, çox faizi sevgi üzərində qurulur ailə bağları. Sevgi üzərində. Elələri də var ki, analar, atalar bəyənir, o biraz köhnə mental dəyərlərə dayanaraq da, belə deyək, ötən dəfə də biz efirdə bundan bağlı söhbət aparmışdıq və bir növ onlar hələ tanıma aşamasındadır, bilmirlər, amma biraz gələcək həyatından tərəddüddədir və siz o gəlini hazırlayırsınız. Onların gözlərindən, baxışlarından, indi həyat hekayələrini təbii ki, həmin an bilə bilməzsiniz. Hiss edə bilirsiniz və hiss edəndə nə hisslər yaşayırsınız ki, bu insan yəni həmin özəl günüdür və sevgi yoxdur qəlbində. Özəl günündə onsuz insanlar çox həyəcanlı olur. Sevib gedən şəxslər, məcburi ailə həyatı quran şəxslər. Mən həmişə arzulayıram ki, hər bir xanım, hər bir qızlara ürəyincə belə, o özəl gün ömürdə bir dəfə olacaq bir hissdir, bir belə deyim də duyğudur. İstəyərdim ki, hər bir xanım sevib ailə həyatı qursun.
Bundan da daha gözəl dua odur ki, layiqli bir xislət çıxsın qarşılarına, fərq etməz. Amin inşallah. Mən həmişə düşünürəm ki, mən həmişə deyirəm ki, sevgi hər şey deyil. Çünki insanı bir damın altında yaşamayana qədər heç kimi tanıya bilməz. Əsas odur ki, önəmli odur ki, yəni sevəndən sonra o sevginin dəyərində o hörməti görə bilsin qarşı tərəfdən. Doğrudur. Amma bəzən bu az yaşlı xanımlarda görürəm, az yaşlı xanımlar olur 17 və ya 18-19. Üzündən baxanda sözsüz ki, o hiss edilir, hiss olunur. Həyəcan başqa bir duyğudur. Amma sevən şəxsdə də o duyğu hiss olunur, birbaşa gözlərindən. Məcburi ailə həyatı quranda, yəni ətraf mühitin belə deyim də, məsləhətin ailə quranda da hiss olunur gözlərindən. Gözlərindən, həminkini çalışırsınız. Sözsüz ki, hiss olunur. Çünki makyaj edirsən və görürsən ki, sevib ailə həyatı quran xanımdırsa, gözü telefonda qalır ki, bu saat zəng gələcək, mesaj gələcək. Aman vermir ki, makyaj eləyəsən. Götürür, telefon əlindən düşmür. Həyəcanlıdır. Yəni, o da üzündən, gözündən hiss olunur. Amma məcburi ailə həyatı quran xanımda isə, yəni, maraqlı deyil də. Elə bir ki, mənə elə gəlir ki, onların toy günü belə onlara çox vaxt əfsus olsun ki, çatmır. Çünki o həyəcan onlarda yoxdur. Yoxdur. Allahdan həmişə hər bir gəncimizə xoşbəxtlik arzulayıram. Bir də mütləq mən məsləhət görürəm ki, buraxaq gənclər öz seçimlərini, öz qərarlarını verə bilsinlər. Bu sərbəstliyi onlara verək. Biri Rövşənin özü də valideyndir. Maşallah olsun, oğlu bu yaxınlarda gedəcək hər bir xidmətə, vətənimizin xidmətində dayanacaq, qoruyacaq, müzəffər ordumuza qatılacaq, Allah qorusun. Sən övladını, məsləhət əsasını evləndirərdin, yoxsa sevdiyi bir xanımla evlənməsini daha üstün tutursan, bir valideyn olaraq? Ağır bir sual oldu. Biz biraz tam başqa olub, biz də danışmışıq ki, sevgililərdə. Yəni, ziyan görməmişik, xeyir görmüşük, şükür olsun Allah. Özü də sevsə də, necə ailə qurursa, sonda ağsaqqal xeyir duası olmalıdır. Doğrudur. Yəni, biz də bəyənməliyik. Bəyənməsə olmazaq. Bəyənməsəniz, qətiyyən icazə verməyəcəksiniz. Bu da köhnə xarakterli kişilərin məxsus bir cavabı idi ki, Rövşən bəy. Və bu nə dərəcədə haqq qazandıra bilər Rövşən bəyin fikirlərini, elə dəyərli izləyicilərim, sizlərdən də mesajlarınızı gözləyirəm. Yəni, düzdür, ən yaxşı senzuradan valideynlər keçirilə bilir. Çünki dünya görmüş olur və onun ailəsini daha çox araşdırırlar. Hansı nəsildən gəlirsə və qızın evdə öz müsbət keyfiyyətlərinə bağlı maraqlarına, təhsili və s. və axır. Bəs hər bir şey tamamlasa, sadəcə təhsilində problem olsa, yəni təhsilsiz bir xanım olsa? Olsun. Olsun. Xanım olsun. İnsanlığa olsun, xanımlığa, bəli. Bu böyük bir önəm kəsb eləyir. Amma mən elə məhz o sevgi mövzusuna toxunmuşkən istəyirəm, bir şeirim var, onu səsləndirəm. Bağışla rəssam. Bu gerçək bir həyat hekayəsindən götürülüb və şair, mən sizdən xahiş edəcəm ki, siz də gerçək həyat hekayəsindən götürülmüş qələmə aldığınız bir şeirinizi bu şeirin ardınca səsləndirəsiniz. Və mənim dəyərli efir rejissorum Emirdən çox gözəl bir fon musiqisi istəyirəm. Rəssam, gəl bağışla etdiklərimi. Yalan eşqə düşüb səhv elədim mən. Gözünün nuruyla çəkdiklərini gözümün yaşı ilə məhv elədim mən. Rəssam, halal elə əziyyətini. Sevgimizi çəkdin, bitər sanmadıq. Tabloya yüklədik qəbahətini. Biz naxələf çıxdıq, qoruyanmadıq. Rəssam, çəkmə daha istəsən belə. Yaşamaz qanmazlar pak əsərində. Alovda qovrulmuş ürəyim kimi. Yanıb külə döndü, bax, əsərində. Yanıb külə döndü, bax, əsərində. Deyir, səni gördüm, səni sevdim. Cavan ömrüm talan oldu. Məni unutdu, qara torpaq sənin üçün nişan oldu. Axı biz and içmişdik.
Ölənə dək sevəcəkdik. Ləzzətin bir dadı meşkin qəmi bircə böləcəkdik. Niyə biz eşq baharı bir an içində xəzan oldu? Nədən eşq mülkümüz ey gül adı batsın viran oldu? Səni gördüm, səni sevdim, cavan ömrüm talan oldu. Deyib bilib o səhvini bir gün dönəsən, çox diləmişdim. Geri döndükdə sən artıq zəhəri nuş eləmişdim. Məni eşqin həsrətindən acı dərman asan oldu. Əsl aşiqlərə sevgi, axı qismət asan oldu. Səni gördüm, səni sevdim, cavan ömrüm talan oldu. Mükəmməl. Kəmalə xanım, buyurun siz də bizə qoşulun. Yox, mən qoşula bilmirəm. Siz dinləməyi Mən sevirsiniz. dinləyirəm, amma şey deyə bilmirəm. Qısa reklam fasiləsinə ayrılırıq. Reklamdan sonra yenidən studiyamızdayıq. Dəyərli izləyicilərimiz, yenə studiyamızda reklam fasiləsində maraqlı söhbətlər edirik. Allah hər kəsin ruzi bərəkətini bol eləsin. Amma bu il ümumiyyətlə maşallah olsun. Yəni artıq fəallıq var. Toylarda o sanki bir dönəm o müəyyən qız qaçırtmalar çoxalmışdı. O da bizim elimizin adət-ənənəsidir. Amma toy olanda bir başqa cür olur da. Toydan öncəsi var, sonrası var. Adi deyir sizə, yəni hər yerin, hər məkanın, bizim Gürcüstanımızın da öz gözəl adət-ənənələri var. Bizim Azərbaycanımızın da özünə məxsus bölgələrinin ümumiyyətlə özünə məxsus adət-ənənələri var. Elə bölgələrimiz var ki, ümumiyyətlə toydan qabaqda, toydan sonra da bir neçə gün orada musiqi davam eləyir. Qeyri-adi rastlaşdığın toy hansı toy olubdur? İstəyirəm mənə bu həyat hekayəni paylaşasan, izləyicilərimiz də bilsinlər. Sənə çox maraqlı gəlibdir, şoka düşmüşsən ki, bu belə şey ilk dəfədir görürəm. Çoxdur deyəsən. Çoxdur, ümumiyyətlə adam elə bir şey qorxub danışmaz. Heç birdən neçimizə Qarşısına çıxar. inciyərlər. Sən üstü örtülü danış da. Elə hər bir toy maraqlıdır da. Hər bir toy maraqlıdır. Ümumiyyətlə, ən çox da seviləndə, sənətkar və xalqın sevgisini görəndə bu bir başqa cür olur. Bayaq gözəl bir pavilyonda fikir vurğuladın. Deyirsən ki, bəzən sadə formada evdən çıxıram, çox rahat və yadımdan çıxır ki, insanlar məni... Çox olur bəli, yadımdan insanlar məni tanıyırlar. Bax, bəzən deyirlər ulduzluq xəstəliyi. Vallahi tanınmış simalarda, şəxsən mən özüm baxıram, mənə baxırlar diqqətlə. Deyirəm, mənə görürsən niyə baxırlar. Sonra yadıma düşür ki, yadlarına düşür ki, baxırlar da və yaxud da bu qızı kiməsə oxşadıram. Ona görə görürsən insanların bu necə təsir edir sizə? İlk vaxtlarda xoş gəlirdi, sonralar artıq adı. Xoş gəlir, gözəl bir şeydir də. Sevilmək. Bundan gözəl nə ola bilər ki? Tanıyırlar, şəkil çəkdirirlər. Tanıyırlar, baxırlar, şəkil çəkdirirlər. Gözəl bir hissdə yaşayırıq. Bax, mən sizə hər ikinizə də cəsarətli bir sual verəcəm. Amma xahiş edirəm, o toy mövzusu kimi məni yola vermək olmasın da. Yəni, bunun net formada mən cavabını almalıyam. Sənət sferasında kimi niyə sildiniz? Kimi niyə sildiniz? Hələ fikirləşirsiniz. Mikrofon var Kəmalə xanımın yanında. Yaxşı ki, sizə vaxt verirəm. Düşünün ki, o sildiklərinizin içərisində hansının adını çəkim ki, daha tutarlı olsun. Sildiniz də, yəni həyatınızdan sildiniz. Nə üçün? Hansı? Buyurun Kəmalə xanım, siz cavablandırın. Ona görə sildim ki, üzə gülüb, arxada iş çevirənləri birbaşa sildim. Düzdür, birbaşa olmadı, bir xeyli zaman alandan sonra sildim. Prinsipial ümumiyyətlə ya hansı həmin an reaksiyanızı verirsiniz, yoxsa bir müddət sınaq müddətinə? Xeyr, çox səbirli insanam. Həmin an reaksiya vermərəm. Hətta ətrafımdakılar belə gəlir mənə deyir. Onda belə məhəl qoymuram. O etap bir dəfə bağışlayıram, 2 dəfə, 3-cünü görməməzlikdən gedirəm, 4-cü dəfə elə bir soyuqqanlı hərəkət edirəm ki, özü şoka düşür. Bağışlamaq yaxşı bir haldırmı? Əlbəttə, bağışlamaq gözəl haldır.
Allah da bağışlayandır. Əlbəttə. Mənə görə məsəl üçün mənim düşmənim yoxdur. İndi məni kim düşmən hesab edirsə o ayrı, amma mənə görə mənim düşmənim yoxdur. Doğrudur. Amma hansı halda hansı səhvləri bağışlamaq olar? Hansı səhvləri bağışlamaq olar. Qadın kollektivi elədir ki, yəni bu danılmaz faktdır. Biz nə qədər desək ki, idealıq, yox. Hər bir sahədə də var, amma bu qadın kollektivində daha çoxdur. Biraz arxada danışmaq, biraz arxada müzakirə eləmək. Yəni bu hallarda hardasa keçmək olar. Keçmək olar. Bəli, bəli, keçmək olar. Mən həmişə deyirəm ki, 2-3 ortaq insanlar bir-birinin yaxşı və ya da pis xarakterini ona can yandıraraq müzakirə edirsə, bu qeybət deyil. Yəni, sadəcə olaraq onun haqqında müzakirə aparırlar və onu o durumdan çıxartmağa və yaxud da o durumunu alqışlamağa sövq olunacaq bir addımdır. Amma ki, durduğu bir yerdə bir insanın uğuruna və yaxud da ki, etdiyi hansısa bir səhv addıma, səhvsiz heç bir bəndə yoxdur, onu rişxənd edirsə artıq cəmiyyət içərisində, kollektiv içərisində Vurmağa gözləyirsə, sözsüz Bəli. onlar bağışlanmazdır. o zaman mütləq uzaqlaşdırmaq lazımdır o insanı. Buyurun, indi sənətdən tapdınızmı? Tapıb görək, Rövşən bəy kimi sildi? Adını Bu deyəcəksiniz mənə. mahnı ərsə gəlməyəndə, patlamayanda, sismə tanımayanda mən bu tələbə yoldaşlarım, dostlarım var idi, bəziləri mən onlara deyirdim ki, mən bir nömrəyəm, hamı gülürdü, lağ eləyirdi, oxuyanda elə baxırdılar ki, yenə bir gəldi, elə insanlar var idi. Mahnı patlayandan sonra qalıb baxı mənim beynimdə. Bir gün onları yığdım bir yerə, bir sulaşdım, otduq, çörək güldük, danışdıq. Mən bunlara qayıtmışsın, yanınızı gəlir dedim mən vaxtı ki, mən bir nömrəyəm, hamınız gülürdünüz. İndi bir nömrəyəm, siz sağ, mən salamat. Onları sildim. İndi burada efir vasitəsilə də bir daha deyin. Bir daha efir vasitəsilə də. Hə, sildim onları, o vaxtdan silmişəm. Təəssüf, bax, o xatirələr ki var, nə qədər primitiv görünsə də, bizim elə yaşadığımız andan, mən belə deyərdim, qəbr evinə qədər o bizim bu yaddaşımızdan əsla silinməz olaraq qalır. Çünki onlar bizim elə lazımdır ki, bərkiyək, həyatda uğur əldə eləyək də, o lazım idi. Əslində bir tərəflərindən mən elə insanlara təşəkkür edirəm. Bir yerdə siz də təşəkkür etməlisiniz ki, Ona gəlmək sizi istəyirdim. daha da bərkitdilər, sizi daha da əzmkar ediblər ki, o bir nömrə olmağı sübut edəsiniz. Özümüzdən də, mən özümdən danışım, mən o qədər sadəliyi sevirəm ki, ona görə çox alınarım. Çox elə inanıram, hara çağırırlar, deyəmə, baş üstə gəlirəm. Sonra deyirəm ki, kaş ora getməyəydim. Kaşlar deməyək də, biraz da bəlkə. Hər gün, hər səhər bir məqsəd qoyuram qabağıma. Allah and olsun. Gündə fikirləşirəm ki, bu gün bunu daha belə edəcəm. Bu gün daha, düz deyə çox sinirə bilmirəm, ürək icazə vermir. Ancaq bacardığım qədər eləyirəm, elə olmaq lazımdır. Yaxşı, məqsədindən hansı halda döndərə bilərlər? Məqsədindən hansı halda döndərə bilərlər? Məqsədimdən. Misal üçün, mən yığmışam, bir məclis var. Sən də kefsizsən, belə deyək, bilirəm mən olan hörmətinə. İnsanlar var ki, onlara yox demək olmur. Səmimi yaydıram, onlardan birisisiniz. Təşəkkür edirəm. Elə insanlar az da barmaq sayılır. Çox vaxt ona bilərəm, necə? İstəmədiyim yerə yox demək, mən üçün çox rahatdır. Yaxşı, mənə bilirəm, heç vaxt da yox deməyəcəksən, amma sənin belə deyək, kefin yoxdur, evdəsən, mən hansı cümləni qurmalıyam ki, Rövşən Binəqədi tez yola gəlsin? Ya sizə Allah deyən ki, mənim keyfim açılır. Elə, nə gözəl. Mən ilk dəfə idi bu cür belə də kompliment, xoşa gələn bir söz eşidirdim ki. Olan şeylərim qətəm, valla. Mən sizi xətricə çox istəyirəm. O da zəngizə çəkən kimi keyfimdər. Çox sağ olun Rövşən, Allah sizi qorusun. Siz də mənim üçün əzizsiniz. Valla mənim də dost siyahımda ötən gün Arif Səlimovu buradan salamlayıram. Bizə sağ olun. Gözəl bir fikir ifadə elədi. Dedi ki, Günay, sənin ətrafındakilərin hamısı bir-birinə bənzər. Çünki gözəl qəlbli insanları bir araya toplamısan. Qoy pislər bizdən uzaq olsun. İstəmirəm, qurban olum. Elə Arif mənim sözünə istinadən deyirdi ki, həmişə deyirəm, ilahi, kimsə mənlə görüşə gəlirsə də və yaxud da onunla hansısa bir ortaq ortamım olacaqsa, o adam mənə mənfi olacaqsa, o adam mənim həyatımda uğursuzluğa məni çatdıracaqsa, bir siqnal göndər, o adam məndən ünsiyyətdə olmasın. Çox insanlar var ki,
Allah onu əbəs yerə etmir. Yəni Allahın etdiyi hər bir addımda bir hikmət var. Ona görə də heç vaxt heyfslənməyin, heç vaxt təəssüflənməyin. Bu sizin xeyrinizə doğrudur, bunu biləsiniz. Tanrı kimləri ətrafımıza verdisə, kimləri bizdən aldısa, biz hər zaman şükr eləməliyik. Çünki bilən də, duyan da, görən də odur və ən yaxşı qərarı da haqqımızda o verir. Bundan sonra da inşallah ki, davam edəcək işlər. Bəli, gözəl işlər oldu. Səsinlə bağlı müalicələrin bitəndən sonra mən də böyük məmnuniyyətlə çox gözəl bir mahnı var ki, Rövşən bəyin bəstəsidir. Xalqımız üçün təqdim eləyərik sevə-sevə. Bir gözəl klip də çəkərik, düşünmüşəm. Çox ideyalarım var. Uğurlu olar inşallah. Amin. Kəmalə xanım da elə gələr, vizaj eləyər, səni də qrimləyər. Duduq, klip çəkirik də Rövşən. Xahiş edirəm. Meyvə deyim. Olmaz. Ey, bir ondan qabaq mən yığıb alo deyərəm bir dənə. Alo, onlar Rövşən. Kəmalə xanım, işlərinizdə hər zaman uğur arzulayıram sizə. Bilirəm ki, siz də qarşınızda olan müəyyən mənfi situasiyalı insanlara məhəl qoymursunuz. Açılışınızda da bir neçə nüansı mən gördüm ki, orada bəzi salonlar var idi, onların sizə qarşı yanaşması, bəziləri var idi ki, əllərində hətta tort alıb gətirmişlər həmkarlarınız. Buradan da efir vasitəsilə onları salamlayıram, öpürəm, deyirəm, nə yaxşı ki, varsınız. Çünki Kəmalə sözün əsl mənasında həqiqətən özünün qəlbi gözəl olduğu qədər ona qəlbi, niyyəti saf şəkildə yanaşan insanların yanaşmasına da dəyən bir xanımdır. Ona görə də yəni onlar bugünkü günü ümidvaram ki və bilirəm ki səsdə deyəsən hər hansısa bir problem olub, dəyərli rejissorumuz diqqətə alın. Sizin belə deyək, göstərdiyiniz bu yanaşma və hal-hazırda onların bazarı deyək də, nə dərəcədə təsir elədi bazarına? Bu da bazar hesab olunur da, yoxsa vizaj? Vizajist. O da bir özünə məxsus bir işdir də, yəni. Əlbəttə ki, əlbəttə ki. Hələ biz belə deyək, dəvətnaməni mən bütün sosial platformalarda Paylaşım etmişdiniz. çox geç paylaşım elədim. Ona rəğmən bir xeyli, yəni adam gəlmişdi, insanlar gəlmişdi, çoxları da incimişdi. Çoxları incimişdi ki, niyə xəbər etmədin, paylaşımda mən görmədim. Gələn hər kəsə təşəkkür edirəm. Gəlmək istəyib də gələ bilməyəcək şəxslərə də minnətdarlığımı bildirirəm. Söz deyərsiz, sözünü götürürüm. Ümumiyyətlə, başa düşürəm ki, baxın, 4-cü günə düşmüşdü, saat 2 radələri idi, həftə sonuna biz planlaşdırdıq, elə oldu ki, 4-cü gün oldu, baxmadan, yəni çoxsaların da işdə olduğu ərəfələrdir. Bəli. Buna rəğmən gözləmədiyim şəxslər belə gəlmişdi. Bəli. Çoxları gəlmişdi. Ona görə də yenə də deyirəm, bir addım atanda Kəmalə xanım da bilirəm ki, Rövşən bəy də, bax mənim özüm də həyatımızın elə anları, elə etapları olub ki, hər şeydən hər kəs yaşayır. Hər kəs ən azı ömründə bircə dəfə də olsa, o anı yaşayır ki, hər şeydən ümidini üzür. Hər mənada ümidimizi üzdüyümüz bir anımız olur. Maddi baxımdan da, mənəvi baxımdan da, hətta özümüzü dostlarımızdan da təcrid edirik. Özümüzlə və Allahımızla baş-başa qalıb sorğu-sual. Harda səhv elədim? Harda? Mənim bundan sonra addımlamağa dözümüm, dəyanətim varmı? Yoxsa bu yolları artıq mən gedə bilmərəm? Bu an hər bir insan üçün var. Amma əgər o andan çıxa bilirsənsə, ondan sonra daha böyük uğurlara imza atırsan. Bilirsiniz, Günay xanım, qadının uğruna da sevinən qadın nadir halda olur. Bunun özü belə böyük ürək tələb eləyir ki, hər hansısa bir qadının uğrunda yanında olmaq, yəni çox böyük ürək tələb eləyir. Mən ona həmin günü gördüm. Bəli, bəli. Yoldaşınız da sizi dəstəkləyir. Sözsüz ki, yoldaşım mənə əzəldən dəstəkdir. Həmişə də arxamdadır, dəstəkdir, sağ olsun. Biz də efir vasitəsilə salamlayırıq. Həqiqətən də bu dəstəyini görmüşəm. Hər mənada həmişə yanında olur. Elə həmişə də belə qalın. Çünki bir uğurlu bəyin də elə arxasında duran uğurlu xanımdır, bir uğurlu xanım da arxasında duran onun məhz həyat yoldaşıdır. Ona görə də hər bir şey belə deyək də söz-söhbət olmayanda din bərəkətdə olur. Mehribançılıq da olur, ruzi də olur, hər şey öz yerində olur. Orada həqiqətən elə deyək. Həqiqətən elə. Alhamdulillah. Evdəki söz-söhbət olmayanda
ruzu bərəkət. Çox gözəl olur. Elə ki problem oldu, Allaha qurban. Olan da gedir. Olan da gedir. Olan da gedir vallahi. Elə bazada gedir. Deyilən işdə ona görə mən son zamanlar ətrafımda mənfi xarakterli insanlar da özləri üçün mənfidirlər ha. Demirəm mənə nəsə. Hər şeydən narazı, hər şeydən nigaran olan insanlar ki var, onları uzaqlaşdırmışam. Görürəm daha yaxşı oluram. Əsəblərim sakit olur, əhvalım ya. Bir halda ki bax Rövşən bəylə niyə dostluq etməyəsən? Çox pozitiv insandır. İnsan bir-birinə pozitiv enerjisini ötürdüksə, onun hər bir işi uğurlu olur. Və o belə deyək də, o evrən enerjisi deyirlər də, o enerjini ötürür və o da sənə öz növbəsində geri qayıdır. Elə bir dostlarımız var, xanımlar da var, bəylər də var. Allah'a nəsə bir problemlər olanda dostlar olmayanda zəng eləmək ki, o tabi çörək zəng, çay çay, bir dəttə şey. Elə bir Heç deməzsən ay Rövşən. Heç görmədim. Bir yığıb deyəsən ki, Günay xanım, gəl bir məzralarsız. sarımsaqlı xəngəl qonaqlığı, nə bilim. Gözlərimi saçan söz. Valla. Siz böyle tutasın mıydı? Çox sağ ol Rövşən. Mən bilirəm, elə yox niyə demirsiniz ki, mən o suala boş... Siz mənə bir kilər sarımsız gələ bilməmişəm. Yox. Efirimdə, ilk dəfə efirimdə olanda da qonaqlığı dəvət eləməmişdi. Bəli. Dəyərli dostlarınız dəvət eləmişdi bizi məkana, sadəcə çəkilişlə bağlı biz gedə bilməmişdik. Sənə istəyirəm ifa gəlsin, xəngəl söhbətinə baxarıq da. Çolpalı xəngəl olsa, çolpalı olsa, musiqimiz gəlsin Rövşən Binəqədildən gözəl. Cismim, ruhum tərk Mən olur uşaqkən eləmirdim dərk Vermərəm əldən tutaram bək-bək Dönsə geri bir an ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ah ötən illər, can ötən günlər Bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yan ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ha ötən illər, can ötən günlər Bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yan ötən günlər başlar Artır eyflər, çoxalır kaşlar Varımız üst-üstə gələn yaşlar Verdiyimiz qurban ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ah ötən illər, can ötən günlər Bir anda göz qırpımında səssiz Gəncliyimizdən yan ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ah ötən illər, can ötən günlər Bir anda göz qırpımında səssiz Gəncliyimizdən yan ötən günlər İstemez eləyir bir an Hər deyəndə insan ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ah ötən illər
günlər bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yanıtan günlər Biz gedirik yoxsa gedən sizsiz Ötən illər canıtan günlər bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yanıtan günlər Ateşe tutsanlar Yüreğimizlerle avutsanlar Gidenleri herden unutsanlar Vermeyeceğim imkan öten günler Biz gedirik yoksa geden sizsiz Öten iller can öten günler Bir anda göz kırpımında səssiz Gençliğimizden yan öten günler Biz gedirik yoxsa gedən sizsiz Ötən illər can ötən günlər Bir anda göz qırpımında səssiz Gəncliyimizdən yan ötən günlər Gözdən itir ged-gedə sahillər Dolanda gözlər tuturlar dillər Xoş keçən olar gələcək illər Ötdü ötən dövran ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ötən illər can ötən günlər Bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yan ötən günlər Biz gedirik yoxsa gedən sizsiz Ötən illər can ötən günlər Bir anda göz qırpımında səssiz Gözlüyümüzdən yan ötən günlər Möhtəşəmsən. Ötən illər, ötən günlər insanın xəyalında, xatirində Qalır, qalacaq da. Elə şeylər var silmək olmur. Elə şeylər də var danışmaq olmur. Bəli, bəli. Onda danışmayaq da, yaxşısı. O keçmişi, ən əsası isə adətən belə deyək, xoşbəxt insan yoxdur. Xoş anları çox olan insan var. Mən bu anlayışı həmişə belə qəbul eləmişəm. Bunu da bir müdrikdən dinləmişəm. Valla. Çünki insan xoş anları da özü yaradır. Bayaq necə ki vurğuladım. Yaxşı ətraf, yaxşı insanlarla ünsiyyət. Çünki deyir, bülbül güllüyə aparar. Arxasını deməyəcəm. Amma mütləq yaxşı insanların ətrafında olun ki, qoy xoş anlarımız daha çox olsun. Bax, bu da ömürdən bir xoş andır. Ekran qarşısında bizi izləyən tamaşaçılarımız üçün də bu anlar bir xoş ana çevrilibdir. Bizə çoxlu sayda, hədsiz dərəcədə mesajlar gəlir efirə hal-hazırda. Salamlayıram qonaqlarınızın hər birini. Rövşən bəyə sonsuz sevgimiz var deyə qeyd edirlər. Bir nəfər xaricdən yığıb üzürlü sayını efirə bağlaya bilmirəm. Sonra
Deməli, Abbasəli Öztürk həmişə çox böyük, uzun-uzun, gözəl mesajlar yazırsınız. Minnətdaram. Çox sağ olun. Deyir, salam, ömrünüz gün ayla dolu olsun Günay xanım. Qonaqlarınızı salamlayıram. Hər birini sonsuz dərəcədə hörmətimiz var. Rövşən Binəqədliyə öz ifaları ilə istəyirik ki, biraz ifası səsləndi. Birazdan yenə bizim bu gün vətənpərvər ifalarımızdan da olacaq da. Məmməd veribmi? Bugün biz qeyri-adi mahnılar verir. Qeyri-adi mahnılar verir. Havadan desən aşk kokusu gəlir. Yox, incə. Ancaq sevgi mahnılarına keçmişik. Biz bu mahnıları mən çox vaxt müraciət eləmirəm. Ancaq hərdən fikirləşib səsləndirmək lazımdır. Mütləq lazımdır. Çünki bizim də gözəl o duetimizdə sevgi motivləri əsasındadır. Çox gözəldir. Mən bəyəndim. İnşallah sizlər də bəyənərsiniz. Bu xoş sözləri yazan şair, filosof Xaqani Abbasəli Öztürkidir. Minnətdarıq. Sonra yazıblar, sabahınız xeyirli, uğurlu, düşərli, bərəkətli olsun. Sizin verilişə hər zaman baxıram. Qonaqlarınızı salamlayıram. Kəmalə xanımı çox bəyəndim. Mədəni, gözəl xanımdır, maşallah. Sumqayıtdan Mahirə xanımdır. Sizi narahat edən. Mahirə xanım, narahat etmirsiniz, xoşdur. Təşəkkür edirik, minnətdarıq. Və sonsuz mesajlar var. Zaman etabını yenə səsləndirəcəm. Rövşən bəy, kostyumlar maşallah bir-birindən gözəldir. Bugün də özünüzə məxsus bir uyumunuz var. Amma kostyum sizə bir başqa tərzdə yaraşır. Necə məsələn? Misal üçün, kostyum var ki, insanda başqa cür rəsmi göstərir. Bu sizə polo sport, belə deyirlər. Pol klassik, necə onun adı var da, sport tərzdədir də. Yəni tam klassikdə deyil, tam sportda deyil. Normalda geyim tərziniz belədir, yoxsa Məmməd sizin geyim tərzinizə qarışır? Kostyumsuz gezirmirəm. Elə biləm, kostyum giyinməsə bilməm nəsə satmır. Aha. Ya o kostyum giyinməsə bilməm nəsə satmır. Ya əgər toy oldu, fərqi yoxdur oldu. Sevirəm də. Buradan yenə Tural dostumuzu salamlayıram. İlk verilişinizə gələndə 100-dən çox kostyum hədiyyə verdim. Orada deyəsən, tək xanımlar, bəylərə aiddir, xanımlara aid yoxdur. O 100 dənə kostyumdan da bir götürərdik, biz Kəmalə xanımla 50-50 bölüşərdik. O yarısını apardıq, verdik Şahlar evinə. Orucluq ayında. Yarısını sağlıq özümüz. Allah var eləsin, Allah qorusun, yaxşı oğullarımızı qorusun və eşitdiyimə, bildiyimə görə, sizdən dinlədiyim məlumata, aldığım məlumata görə Qazidir qardaşımız, düzdürmü? Qazidir. Bəli, Tural, Qazidir. İkinci qrup bəllidir özü. Allah qorusun, Allah var eləsin. Yəni, həmişə paylaşmağı bacarmaq lazımdır, bölüşməyi bacarmaq lazımdır. Bir də bir şey var ki, bölüşəndə mən görmüşəm ki, artıram. Bölüşdükcə. İnsan rəyatçıq olmalıdır. Ben. Əli təmiz rəyatçıq. 5 günlük həyatdır. Bir şeyi Allahın dostu ürəklə verirsənsə, onu Allah yetirəcək. Yanma, çəkinmədən və geçsin. Sən də zaman etabında bilirəm ki, çox yaxşılıqlar eləmirsən. Düzdür, bu yaxşılıqlara görə zərbələr də almırsan, təəssüflər olsun. Ancaq yenə də davam edirsən. Çünki insan gərək özündəki öz mənəvi dəyərlərini itirməsin. Başqalaşmağa çalışmasın, formalaşmasın. Yaxşı nə varsa o keyfiyyətləri ilə özünü də qoruyub saxlasın. Paylaşmağı bacarırsan. Bəli. Mən onsuz nə qədər etiraf etsəm ki, məsələn, olub ki, etdiyim yaxşılıqdan, düzdür deyil, insan yaxşılıq eləyəndə heç onun qarşılığını gözləməməlidir, qətiyyən. Amma olub ki, etdiyim yaxşılıqdan əks təqdir görmüşəm. Özümə söz vermişəm ki, Kəmalə, məsəl üçün, müəyyən sədd var ki, onu aşmamalısan. Amma əfsuslar olsun ki, xarakter əzəldə necə formalaşıbsa, vallahi elə də gedir. Yəni, müəyyən səddə fikir vermirsən. Elə an gəlir ki, çox əl açıq olursan, çox can yandırırsan, onda o səddə aşırsan. Lakin əfsuslar olsun ki, qarşılığını ala bilməyəndə. Gərək hər kəsə can yandırmayasan da, baxasan ki, qarşındakı insan necədir, o ondan sui-istifadə eləyir, yoxsa yox. Düzdür. Bir də görürsən, gözəl ifadədir can yandırmaq. Hər dəfə canımızı yandırırıq, dəyirmi o insana? Canımızdan can veririk də, yəni anımızı veririk, dəqiqələrimizi, saatlarımızı veririk, günlərimizi, fikirlərimizi veririk, bölüşürük, özümüzdəki enerjimizi veririk, bəzən maddi, mənəvi dəstək oluruq, nəticə Siz var. buyurursunuz, mən yedə ona önəm vermirəm də, Günayam. Necə önəm vermirəm? Dostlarım var ki, deyir ki, sən ona göndərirlər, onu deyməzdi.
dedim ki Allah bilirdi. Ev yok. Yaxşı olacaq. Qabağımıza çıxatsın. Elə olur. Elə də Allah qəlbimizə görə versin inşallah. Qısa reklam fasiləsindən sonra yenidən studiyamızdayıq. Qısa reklam fasiləsindən sonra yenidən studiyamızdayıq dəyərli izləyicilərimiz. Artıq efirimizin son dəqiqələri təəssüflər olsun ki, yaxınlaşdı. Elə gəldi getdi ki. Hə, valla. Amma növbəti görüşə Rövşən bəy bir söz verib. Hə, bəli. İnşallah o görüşün vaxtını ümumiyyətlə iplə dartacağım. Onu qoy gələn görüşümüzə qalsın. Xoş oldu sizlə. Sözün əsl mənasında xoş oldu. Kəmalə xanım, təşəkkür edirəm gəldiyiniz üçün, dəvətimi qəbul edib. Mənə də çox xoş oldu. Uğurlarınız bol olsun həmişə. Təşəkkür edirəm. Mamanızı da öpürəm, salamlayıram efir vasitəsilə. Allah qorusun. Gözəl xanım xatın ananızı var. Amin inşallah. Amin. Rövşən bəy, sonsuz təşəkkürlər. Buranı doğma istəyirəm özüm Allah. Bəli. Valla qonaq olaraq mən ümumiyyətlə niyə dəvət edirəm ki, elə də buranın sakini sizdən. Axşam əsl şoda, sabah bu sabahda. Maşallah. Yandırırlar hər yanı mənə. Hə, amma o Filippin yaman idi. 2016'da burada efirdə meyxana yarışı oldu. Oranın iştirakçısı olmuşam. Elə üstümə düşmüşdülər ki, hər həftə dueldə mən idim. Cəmaət yandırır, görən Rövşən meyxana deyir, yandıran Rövşən. Uğurların bol olsun. Növbəti dəfə inşallah sizə efirimiz üçün, bu sabah üçün bir meyxana istəyəcəm. O qalsın növbəti dəfəyə. Bu dəfə İnşallah. çox sıxışdırmadım ki, yorğun o gün rejimindən sonraki gəlmişdin. Bunun özü mənim üçün nə edirsən dəyər. Gəlməyə bilmərəm. Səhər Su xəttiniz mənə əzizdir. Çox sağ ol. Eyni ilə sənin də xətrin mənim dünyalar qədər əzizdir. Təşəkkür edirəm bir daha dəyərli izləyicilərimiz. Xoş qalın, sağlıqla qalın. İnşallah ki, görüşərik gələn növbəti görüşlərə dək. Sonda isə Rövşən Binəqədlidən gözəl bir ifa gələcək. Hansı ifa səslənəcək? Vallahi orada bir iki-üç dənə mahnı var, bilmirəm hansını. Məmməd bilmirik hansını verib. Hansı mahnı? Yəqin ki, ömrün qatarı gələr. O bilir də hansını verib. Ömrün qatarı. Ömrün qatarı. Ömrün qatarı getməsin. Qulaqsın görün edir. Qulaq asaq dinləyək. Buyurun, gəlsin musiqimiz. Ərim üstə gəlir, yaz gedir ömrüm qatarı. Arabın tərsinə tarpaş gedir ömrüm qatarı. Hər səhər gün çıxır, axşam batır, ay şölə saçır. O baxır, fikr eləyir, bu biri baxır, ləzzət alır. Hər uşaq zəhd eləyir, tez boyatır, tez böyüsün. Amma bir gün o şirin günlər uşaqlıqda qalır. Hər uşaq zəhd eləyir, tez boyatıb, tez böyüsün. Amma bir gün o şirin günlər uşaqlıqda qalır. Hər il üst-üstə gəlir, yaş gedir ömrüm qatarı. Həyatın hökmüdür, qardaş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna, ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna, ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Dostum ömrümdə bahar getdi, qayıtmır geriyə. Onun öz qanunu var, getdi, qayıtmır geriyə. Gücün olmur təkərindən tutasan, saxlayasan. Geri ancaq bu qatar getdi, qayıtmır geriyə. Gücün olmur təkərindən tutasan, saxlayasan. Geri ancaq bu qatar getdi, qayıtmır geriyə. Hər il üst-üstə gəlir, yaş gedir ömrüm qatarı. Həyatın hökmüdür, qardaş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna, ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna, ara bir tərsinə saç baş gedir ömrüm qatarı.
izler qoyaq aləmdə gərək. Əsl insan kimi insanlara insanlıq edək. Özümüzdən gözəl izlər qoyaq aləmdə gərək. Əsl insan kimi insanlara insanlıq edək. Hər il üst-üstə gəlir yaş gedir ömrüm qatarı. Həyatın hökmüdür qardaş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna. Ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna. Ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Çalışaq dil tapaq axır bu fələklə yaşayaq. Gülərüz sevgi dolu arzu diləklə yaşayaq. Əlimizdən nə gəlir ki yaşamaqdan savayır. Yaşamın həzzini alaq ömrü ürəklə yaşayaq. Əlimizdən nə gəlir ki yaşamaqdan savayır. Yaşamın həzzini alaq ömrü ürəklə yaşayaq. Hər il üst-üstə gəlir yaş gedir ömrüm qatarı. Həyatın hökmüdür qardaş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna. Ara bir tərsinə saç baş gedir ömrüm qatarı. Ara bir düşsə də işlər yoluna.